Bu bir sana gedir, kasır. Ben bilirim, belə gedir. Mədənə gedir bu yol. Ben belə gedim. Yerin mədənə gedir. Kızıl mədənə. Bizə Kəlbəcər. Son barına bakın. Kəlbəcərə hoş gəlmişsiniz. Bu da Kəlbəcər yolumuz. Bu yol ağzı aşağıda böyle Göyçə istiqamətinə gedir. Bu deyə biləsiniz. Belə indi hal-hazırda Kəlbəcər istiqamətinə gedirik. Yol verdiğin asfaltı. Ula bak maşınlarına bak, burada maşınlar kalır. Evler yandırıblar, baba şeref. Kentdir, bak bura Yanşaq kendi olmalıdır, bak buralar. Tam dəqiq tanımıram ama Yanşaq olmalıdır. Asfaltın düzgürağıdır. Evin üstünü söküblər. Bilmirəm haradı. Hansı kənddi? Bura hansı kənddi? Bu asfaltın qırağı Yanşaq olmalıdı ama tam dəqiq bilmirəm, tanımıram. Bura dağınıb var. Ya, kənddi bax. Öncədə orada qalaqlar bura. Erməni evlərdi. Kənddi bura. Ərbab yox yox. Erbab yok yok bu kent. Keşke sağ solda. Ben Qavaqada bizim adımlarımızın. Canıya da burada arabamız bir 10 saat yerine oturuyor. Restoran atar işte de. Bəli, bəli. En Qavaqda keşfiyat bölüyü güzelliyir. Eşk olsun Kəlbəcərlərə. Akif tutar da basfalt göstərdilər. Gəlci zot aşırıma gedirik. Narahat olmayın. Muzaffer orada Kəlbəcəri aldı. Orada kızıl mədan neler usta? Xeyr, xeyr. Ne oldu Paşık? Ne oldu Paşık ya? Ha zorlas bura kızıl mədanıdır. Aa ola kazalı işlerine bak. Maşınlarına bak. Məktəb. Burada yəqin ki məktəb zaddır. Hərbi obyekt ola bilər, məktəb də ola bilər. Bura Yanşaq kəndidir, Yanşaq kəndi buradır. Bəxşi Yanşaq kəndi deyil. Nədir? Yanşaq. Yanşaq buradır. Bu da sizin kəndə gəldik, Yanşaq kəndinə. Buradan keçirik. Valla sizin evimə tapamıram. Göndərədim, özü taparsan. Bütün evləri bir-bir. Bir-bir lent alaq. Dost tanışların qohum əqrabanın evlərindən görək hansı var. Buradan təzə çıxıblar, ancaq fikir versin. Təzə gediblər, ha. Buradan təzə çıxıblar. Bəlkə də dünən çıxıblar. Burasında yatdan da var. Burasında yatdan da var, orada kontrolda yatdan. Xoş qədər şoförümüzdə bir var. Azərbaycan bayrağını basıb öpür dəvrətdir. Sən ora bizim bayrağı. Hə? Asıblar. Oy, kim? 52 asıb. 52 asıb. Hara? Qabaqda stop yazmışım başına. Görmədim, görsəm çəkərdim. Bura çox dağlı zirvəli dağlar. Yad əllərdə qalan Kəlbəcər. Harda gəlmişik yar. Axır ki gəldik. Oradan nəsə gəlir, bax, orda.